Ermənistan Silahlı Qüvvələrinin Yoruz rayonunun Xınatsax kəndindəki mövqeylərinin Azərbaycanın Laçın rayonu ilə sərhəd ərazisindəki Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən güya mühasirəyə alınması və istənilən an ermənilərin postlarını itirə biləcəyi barədə bu ölkənin yaydığı məlumatın əsası yoxdur. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, bu şişirdilmiş və təhrif olunmuş xəbərdir. Bildiririk ki, ordumuzun bölmələri Azərbaycanın Laçın rayonunun Ermənistanın Yoruz rayonu ilə sərhəd zonasındakı mövqeylərdə dislokasiya olunub və ölkəmizin suveren ərazilərində gündəlik xidməti fəaliyyətini həyata keçirir. Bu da heç bir təhdid doğurmur. Ermənistanda bu kimi xəbərləri yayan dairələri əsassız şəkildə panika yaratmamağı, Ermənistan ictimaiyyətini çaşdırmamağı və Azərbaycanın Zəngilan, Qubadlı, Laçın və Kəlbəcər rayonları işğaldan azad olunduqdan sonra həmin rayonlar boyunca iki ölkənin dövlət sərhəddində Azərbaycan hərbi qulluqçularının sivil qaydada xidməti fəaliyyətini həyata keçirmə rejiminə artıq öyrəşməyi və həmişəlik adət etməyi tövsiyə edirik deyə Nazirlikdən bildirilib.